Salam dostlar, kanalımıza abunə olun və videonu bəyənin ki, xəbər daha çox yayılsın. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Milli Hidrometeorologiya Xidməti hava şəraitinin dəyişməsi haqqında məlumat yayıb. Verilən məlumata görə Bakıda və Abşeron yarımadasında aprelin 6-sı axşam saatlarından aprelin 7-si səhər saatlarına dək şimal-qərb küləyinin 15-20 metr saniyə, arabir 23-28 metr saniyə dək güclənəcəyi, aprelin 7-sində həmçinin arabir yağış yağacağı gözlənilir. Abşeronun bəzi yerlərində intensiv olacaq. Azərbaycanın rayonlarında aprelin 6-sı axşam və 7-sində ölkə ərazisində hava şəraitinin yağıntılı olacağı ehtimalı var. Bəzi yerlərdə intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi, dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Həmçinin çaylarda sululuğun artması gözlənilir. Böyük və kiçik Qafqaz Lənkəranastara bölgələrində bəzi çaylardan qısa müddətli daşqın və sel olması ehtimal edilir.